His Excellency Dr. Salim Al-Malik. Hürmetli İSESKO'nun baş direktörü Dr. Salim Al-Malik, hanımlar ve cənablar, əziz dostlar. İlk olarak belə bir mötəbər tədbirdə fəxri qonaq qismində iştirak üçün nəzakətli dəvətə görə baş direktora təşəkkürümü bildirmək istərdim. Bu benim için büyük şerefdir ve ben bu daveti bizim kadınların təhsil ve elimde iştirakının inkişafı ile bağlı siyasetimizin yüksek kıymetlendirilmesinin tezahürü hesab edirəm. Mən İslam medeniyetinin korunması ve Müslüman dünyasında təhsil ve elmin təşviqi ile bağlı İslam dünyası təhsil, elm ve medeniyet təşkilatının nəcib missiyasını təqdir edir. Ve Azerbaycanla İSESKO arasında məhsuldar əməkdaşlığı minnettarlıqla qeyd edirəm. BMT Baş Asambleyasının kabul ettiği 11 fevral tarixini Qadınlar ve Kızlar Elimde Beynəlxalq Günü elan eden qətnaməyə uygun olarak bugünkü müzakirə mövzusuna baş direktor tarafından diqqəti yöneldirmesini alqışlayıram. Əziz dostlar, global çağırışlara cevap vermek için elm, texnologiya ve innovasiya zərurətə çevrilir. Elm ve gender beraberliği devamlı inkişaf üzere 2030 gündeliği daxil olmaqla beynəlxalq inkişaf məqsədlərinə nail olunması için mühüm əhəmiyyətə malikdir. İSESKO'nu 2021-ci ilin Qadınlar İli elan etməsiyle bağlı təşəbbüsünə görə təbrik etmək istəyirəm. Bu yalnız təşkilat tərəfindən qadınların cəmiyyətimizdəki roluna verilən əhəmiyyətin təzahürü deyil. Bu həmçinin onların daha firavan və təhlükəsiz dünya naminə misilsiz töhfəsinin təsdiqidir. Biz bugün COVID-19 ile mübarizənin ön cəhbəsində dayanan qadın alim, həkim və səhiyyə işçilərinə ehtiramımızı ifadə etməliyik. Biz test üsullarının təkmilləşdirilməsindən tutmuş, vaksinlerin hazırlanmasına qədər COVID-19 ile mübarizənin müxtəlif mərhələlərində həll edici rol oynayan tədqiqatçı qadınlarımızla fərəhlənə bilərik. Mən yalnız onunla fəxr etmirəm ki, dünyada ilk dəfə bir əsrdən öncə sənaye üsulu ilə neft quyusunun qazıldığı, Şərqdə ilk operanın açıldığı və ən vacib olan Müslüman dünyasında ilk demokratik respublikanın yaranmasına görə tanınan ölkədənəm. Azərbaycan həm də 1918-ci ildə qadınlara seçmək və seçilmək hüququnu verən ilk ölkələrdən biri olaraq tarixə düşmüşdü. Qızların təhsilinə gəldikdə isə Müslüman Şərqində ilk dünyəvi qızlar məktəbi Azərbaycanlı xeyriyyəçi Zeynalabdin Tağıyev tərəfindən 1901-ci ildə mənim doğulduğum Bakı şəhərində yazılmışdı. Bugün Azərbaycanda savadlılıq səviyyəsi 100%-ə yaxındır. Qadınlar ölkəmizdə ali təhsil ocaqlarında magistrlərin 54%-i, fəlsəfə doktorlarının 51%-i, elmlər doktoru dərəcəsindən malik olanların 46%-i və elmi tədqiqatçıların 56%-ini təşkil edir. Azərbaycan Milli Elmlər Akademiyasının ümumi kollektivinin 59%-i qadınlardan ibarətdir. Bununla yanaşı sürətlə dəyişən dünyamızda qızların təhsili və onların elm sahəsində iştirakı yeni çağırışlara müvafiq olmalıdır. Dünya üzrə elm, texnologiya, mühəndislik və riyaziyyat fənləri üzrə təhsil alanların 35%-i qızlardır. Bizim ölkədə bu rəqəm 40%-dir, yəni orta dünya göstəricisindən artıqdır. Qeyd etdiyim kimi, bir çox Azərbaycanlı qadın elmə böyük töhfələr verib və onlar elm sahəsi ilə məşğul olan qızlar və gənc xanımlar üçün əsl ilham mənbəyidir. Lakin bugün ən vacib məsələ qızlar və gənc xanımların iştirak səviyyəsinin yaxşılaşdırılması üçün mümbit şəraitin yaradılmasının davam etdirilməsi və elm sahəsində gender boşluğunun doldurulmasıdır. Bir nümunə olaraq, bu yaxınlarda BMT'nin inkişaf proqramı ilə bərabər başladığımız Qadınlar Elm, Texnologiya, Mühəndislik və Riyaziyyatda adlı mentorluq proqramını qeyd edə bilərəm ki, burada məqsəd tələbə və gənc xanımların həmin sahədə uğur qazanmış nümunəvi şəxslərlə təmas yaratması və onlara təhsil və kariyerə sayəsində çağırışların öhdəsindən gəlmək üçün məsləhətlərin verilməsidir. Xanımlar və cənablar, razılaşaq ki, elm, texnologiya,
texnologiya və innovasiya dünyada cəmiyyətlərin sosial, iqtisadi inkişafının aparıcı qüvvəsidir. SESCO-nun xoşməramlı səfiri qismində mən bütün üzv dövlətlərə, bu sahələrə daha çox sərmayə yatırmağa, habelə zəruri siyasət və birgə fəaliyyət planları işləyib hazırlamağa dair çağırış edirəm. Biz qadınlar və qızların sabahın əmək bazarına lazımı bacarıqlara yerlənmələri üçün innovativ maliyyə mexanizmləri yaratmalıyıq. Azərbaycan bu bənada öz töhfəsini verməyə hazırdır. Hörmətli tədbir iştirakçıları, qeyd edilənlərlə yanaşı mən fürsətdən istifadə edərək 30 ildən sonra Ermənistanın işğal etdiyi ərazilərimizin Azərbaycan tərəfindən azad olunması və tarixi ədalətin bərpası ilə nəticələnən ötən ilki 44 günlük vətən müharibəsi zamanı dəyərli dəstəyinə görə SESCO-ya, şəxsən onun baş direktoru Dr. Salim Əl-Malikiyə dərin minnətdarlığımı ifadə etmək istəyirəm. Bir ay bundan əvvəl Azərbaycan Prezidentinin dəvəti ilə baş direktorun rəhbərliyi altında SESCO-nun nümayəndə heyəti Azərbaycanda səfərdə olmuşdu. Qonaqlarımız azad olunmuş bəzi ərazilərə səfər etmək imkanı əldə etmiş və onlarla məscidlərimizin təhqir olunması və yüzlərlə tarixi abidələrimizin dağıdılması daxil olmaqla ümumi dağıntı və vandalizmin miqyasının şahidi olmuşdur. Hazırda dövlət qarşısında azad olunmuş ərazilərin canlandırılması və Azərbaycanlı məcburi köçkünlərin doğma yurtlarına təhlükəsiz qayıdışının təmin edilməsi kimi nəhəng vəzifə dayanır. Biz bunun öhdəsindən gələcəyik. Biz dağıdılmış şəhərlər və kəndləri bərpə edəcəyik. Biz orada məktəblər inşa edəcəyik. Biz yalnız müsəlmanlara deyil, bütün dinlərə məxsus mədəni irsi bərpə edəcəyik. Biz işğal zamanı zərər görmüş mədəni irs abidələrinin vəziyyətinin qiymətləndirilməsində SESCO-nun Azərbaycan hökuməti ilə birgə çalışmağa hazır olduğunu yüksək qiymətləndiririk. Eyni zamanda SESCO-nun Azərbaycanda regional nümayəndəlik təsis etməsi imkanının nəzərdən keçirilməsinə görə xüsusi minnətdarlığımızı bildiririk. Həmin nümayəndəlik digər sahələrlə yanaşı, qadınlar və qızların elmdə rolunun artırılmasına konkret diqqət yetirməklə elm sahəsində əməkdaşlığımızı gücləndirə bilər. Sonda SESCO-ya nəcib və mühüm işində uğurlar diləyir. Bütün iştirakçılara və onların yaxınlarına can sağlığı, səadət və xoşbəxtlik arzu edirəm. Sağ olun.